Salam dostlar, mən DJ Tural və Samsung'la evdə qal silsilə videosunun növbəti buraxılışına baxırsınız. Bu dəfə evdə işləyərək qal tipli bir video hazırlamaq istəyirəm. Evdən qalaraq necə işləmək olar? Samsung'un hansı məhsulu sizin köməyinizə çatacaq və bugün mən sizə Samsung DeX haqqında danışmaq istəyirəm. Söhbət təbii ki, ofis işlərini görən, yazışmalar edən, amma elə bir an gəlib çatır ki, həmin kompüterini, notebookunu işdən evə gətirə bilməyib, həmin şəxslər üçündür. Bu, Samsung DeX kabelinin icmalıdır. Bu nə olacaq dostlar? Onu mən sizə deyim. Əvvəl Samsung DeX təxmini 2 il bundan öncə bir xüsusi dock stansiya hazırlamışdı. O dock stansiyaya Samsung S8-dən etibarən smartfonunuzu daxil etməklə, yəni S8 və daha yuxarı smartfonlar lazım təbii ki, və smartfonunuzu siz artıq kompüter stansiyası kimi işlədə bilirdiniz. Yəni istənilən bir monitora qoşaraq. Bu televizor ola bilər, bu kompüter monitoru ola bilər və s. Deməli S10 və Note 10-dan başlayaraq isə artıq smartfonun öz kabeli vasitəsilə, öz naqili vasitəsilə, mən sizə bunu icmal videomda, Note 10 Plus'un icmal videosunda göstərmişdim, artıq smartfonun da içərisində DeX funksiyası olduğuna görə adi naqillə onu kompüterə qoşub istifadə etmək olar. Sadəcə burada USB-C kabel və USB kabelin həmin o kompüterlə uyğunluq təşkil etməsi lazım idi. Amma monitorda istifadə etmək onu olmurdu. Və gəldi artıq elə bir dönəm ki, dock stansiyadan əlavə DeX naqil vasitəsilə siz artıq smartfonunuzu monitora qoşaraq, tutaq ki, məndə indi S20 Ultra-dır. S20-dən 12 GB RAM-dır, 128 GB daxili yaddaşdır. Bilirsiniz ki, hər kompüterdə 12 GB RAM yoxdur. Bir çox işləyənlərin də şəxsi kompüterləri və ya notebookları hansı ki, işdə çalışırlar, ondan istifadə edirlər. Bu, yəqin ki, 12 GB deyil RAM olaraq. Bu isə işinizin ləngiməyinə gətirib çıxara bilər. Smartfonunuzu, bax, indi göstərəcəyim naqil vasitəsilə, DeX naqil vasitəsilə qoşursunuz monitora. Bu ola bilər sizin Samsung televizorunuz. Yəni HDMI çıxışı olan istənilən televizora. Bax bu onun HDMI çıxışıdır. Bu hissəsi isə USB-C çıxışıdır. Bunu qoşursunuz telefona. Və salam, artıq monitorda sizin Samsung DeX-iniz var. Siz Samsung DeX-in bütün funksiyalarından istifadə edə bilirsiniz. Hətta oyun kontrolleri, joystick-i qoşmaqla oyunlarınızı da monitorda və ya televizorda oynaya bilirsiniz. 2 il bundan qabaq bu mümkün deyildi. Amma sonrakı yenilənmələr nəticəsində, düzəltmələr nəticəsində buna da nail ola bildilər. Bax, bu belə bir maraqlı bir funksionallıq gətirir. Smartfonunuzu həm də kompüter olaraq istifadə edirsiniz. Artıq kompüter dönəminin geridə, yavaş-yavaş geridə qalacağını düşünürəm. Çünki artıq kompüterlər yalnız peşəkar səviyyədə video montaj və ya 3D modellərin hazırlanması, rəssamlıq və s. bu zaman sizin köməyinizə çatacaq. Amma digər hallarda isə artıq siz gündəlik işlərinizi görürsünüzsə, maillara cavab vermək, videolara izləmək, messengerlə yazışmaq, oyun oynamaq və s. bunun üçün sizin mobil telefonunuz kifayət edəcək. Amma mobil telefonun ekranı balaca olduğuna görə, misal olaraq, siz balaca bir ekrana bir klaviatura qoşursunuz və ya bir sıçan qoşursunuz, bununla işləmək çox narahat olacaq. Amma siz bu naqil vasitəsilə, DeX vasitəsilə smartfonunuzu qoşa bilərsiniz artıq böyük bir ekrana və orada da istifadə edə bilərsiniz. Hə, böyük ekran dedikdə bu sizin evinizdəki televizor və ya monitorlarınız, hər hansı bir kompüterin monitoru və ya hər hansı bir kompüterin çıxışı da ola bilər. Yəni, rahatlıqla istifadə edəcəksiniz. Bu DeX rejimi iki cür çalışacaq. Deməli, qoşduqdan sonra adi DeX rejimində və ya telefonunuzun monitorunun ekranda təkrarlanması. Və bununla da siz çox rahat işləyə biləcəksiniz. İstəyərsinizsə telefonunuzun monitorunu ekranda təkrarlayaraq məhz telefonunuzda işlərinizi görüb, amma böyük ekranda görəcəksiniz və ya mənim kimi bax belə simsiz klaviatura və ya simsiz sıçan qoşmaqla bütün funksionallıqdan, yəni kompüterdə olan funksionallığın mobil telefonda istifadəsinə nail olacaqsınız. Burada həm mailların yazışması ola bilər, burada həm
Word sənədlərin redaktəsi ola bilər, Google dokumentdən istifadə edə bilərsiniz, WhatsApp-dır, Instagram-dır, Facebook-dır, hətta oyunlara belə istifadə etmək mümkündür. Və Dex rejiminin ən gözəl funksiyalarından biri ki, mənim çox xoşuma gəlib, bu multi pəncərənin olmasıdır. Multi pəncərə nədir? Multi pəncərə, deməli, biz bir neçə istifadə edəcəyimiz proqramı eyni anda aça bilərik, xırda-xırda qoya düzə bilərik ekrana. Birində məsələn audio kitab gedə bilər, birində filmə izləyə bilərik, birində yazı yaza bilərik, birində Instagrama baxa bilərik, digərində Messenger-i cavablandıra bilərik. Və bunun üçün bizə proqramları bir-bir açıb bağlamağa ehtiyac yoxdur. Çox rahatlıqla bunu eləmək olar. Buna görə dostlar, məncə Dex naqildən istifadə edə bilərsiniz. Qutuda çox böyük şeylər yoxdur. Bir naqilin özüdür. Bir də ki, istifadə qaydaları olan kağızdır. Bütün elektronika mağazalarında var. Nəzərə alsaq ki, artıq elektronika mağazaları onlayn alış-verişə keçiblər və sifariş edə bilərsiniz. Məsələn, adamlar var da, evdən ona görə çıxacaq ki, getsin işdən notebookunu gətirsin. Amma siz bütün fayllarınızı tutaq ki, Google Doc, Google Disk-də saxlamışsa, Cloud-da saxlamışsa və ya Microsoft-un deməli OneDrive-ında saxlamışsınızsa və onları da əlçatan edə bilərsiniz Samsung smartfonlarından və ya planşetlərindən istifadə etməklə, Dex rejimini aktiv etməklə. Məncə evdə qalıb işləyənlər üçün bu çox funksional bir naqildir. Xatırladaq ki, heç bir istehsalçıda belə bir şey yoxdur. Müəyyən Android istehsalçıları ekranın təkrarlanması və s. Təklif etsələr də Samsung kimi bu cür həll hələ heç kim təklif etmir. Hətta istəsəniz smartfonun səsini televizorda çıxarda bilərsiniz. Və ya istəsəniz gamepad oyun kontrollara qoşub oyunda oynaya bilərsiniz. Bütün bunların hamısı sizə smartfonunuzdan kompüter kimi istifadə etmək imkanı yaradır. Belə dostlar, özünüzün və yaxınlarınızın həyatına biganə qalmayın, evdə qalın və sağlam qalın. Samsung'la evdə qal silsilə videoları davam edəcək.